siz xəbərlərə 100% təbii doğma çay Azər çayının baş sponsorluğu ilə baxırsınız. Hər birinizi salamlayıram, xoş gördük dəyərli izləyicilər. Qarabağ ətrafında və Ermənistanda sərhəddə vəziyyət son dərəcə gərgin olaraq qalır. Son vaxtlar təzsiz atəşəsin pozulması onu göstərir ki, qarşıdakı aylar heç də sakit keçməyəcək. Hər şeyə rəğmən ordumuz düşmənə 2 qat cavab zərbəsi endirir. Onun təxribatçı canlı qüvvəsini məhf eləyir. Ermənlərdə müharibədən sonra yaranmış ruh düşkünlüyü isə davam edir. Müxtəlif erməni ekspertlər ordunun Ermənistanın ərazi bütövlüyünü qorumaq iqtidarında olmadığını bildirir və həyəcan təbiri çalırlar. Azərbaycanla sərhəddə yaşayan ermənlər isə hər an qorxu içində olduqlarını deyirlər. Eləcə də Xankəndi, Xocavənd və Xocalddakı ermənilər də Azərbaycan əskərinin nə vaxtsa hücuma keçəcəyi düşüncəsi ilə yaşadıqlarını deyirlər. Ermənistan müharibədə ağır məğlubiyyətdən sonra ikinci şokunu yaşadı. Azərbaycan bu ölkəyinin az qala 30 il nəzarətsiz qalan sərhədini müəyyənləşdirməyə başladı. İrəvan bu vəziyyətdə sərhədin müəyyənləşməsi məqsədi ilə Bakı ilə danışıqlara razı olmaq əvəzinə Rusiyaya yalvarmağa başlayıb ki, gəlin sərhədə yerləşin. Moskva bir arabulucu çağırışlara reaksiya vermirdi və Ermənistanda parlament seçkilərinin nəticəsini gözləyirdi. Seçki arxada qaldı və Nikol Paşinyan kürsüsünü qorudu. Kreml Ermənistanda Paşinyan reallığını qəbul elədi. Bundan sonra Rusiyanın Ermənistandakı səfəri və ayrı-ayrı rus generallar tez-tez sərhəd ərazilərdə görünməyə başladılar. Aydın oldu ki, Rusiya Ermənistanın Türkiyə və İranla yanaşı Azərbaycanla sərhədində də yerləşməyə hazırlaşır. Ancaq Ermənistanın Türkiyə və İrandan fərqli olaraq Azərbaycanla sərhədin bəzi kəsimləri müəyyən olunmayıb. Ona görə Rusiyalı sərhədçilərinin sərhədin müəyyən olunmayan kəsimində yerləşməsi Azərbaycanın haqqı narazılığına səbəb ola bilərdi. Buna görə də Moskva risk eləmədi. Rusiya öz hərbiçilərini hələ ki sərhədin delimitasiya və demarkasiya olunmuş hissələrinə göndərmir. Rusiya sərhədçiləri Tovuz istiqamətində görünməyə başlayıb. Ermənistan normal dövlət olsaydı, delimitasiya və demarkasiya işləri yekunlaşandan sonra, o biri tərəfdə hansı ölkənin sərhədçilərinin xidmət çəkəcəyi Azərbaycanı çox maraqlandırmamalı idi. Ancaq yenə də Ermənistanın Türkiyə və İranla sərhədi ilə Azərbaycanla sərhədi arasında fərq var. Ermənistanın Türkiyə və İranla sərhədində insident baş vermir. Kim zəmanət verə bilər ki, Ermənistan ordusu Azərbaycanla sərhədə təhribat törədib Rusiya sərhədçilərinin arxasında gizlənməyəcək? Məsəl üçün Rusiyalı hərbiçilər Qarabağdadılar. Ancaq elə Rusiyalı hərbiçilərin nəzarət etdiyi ərazilərdən şüsha atəşə tutuldu. Bu hallar sərhəddə də baş verə bilər. Bu mənada rəsmi Bakının Moskvadan müxtəlif kanallarla hesabat istəməyə haqqı çatır. Kremlə ən azı 2 sual ünvanlanmalıdır. Rusiya öz hərbiçilərini hansı məqsədlə Ermənistan-Azərbaycan sərhədində yerləşdirir? Rusiya orduçuları onların nəzarət etdiyi Ermənistan ərazisindən Azərbaycana qarşı hər hansı təhrifatın baş verməyəcəyinə təminat verirmi? Məsələ burasındadır ki, o tərəfdən bizə qarşı təhrifat baş verərsə, biz cavab vermək məcburiyyətində qalacağıq. Bunun məsuliyyəti isə artıq Rusiyanın üzərində olacaq. Belə çıxacaq ki, İrvan Rusiyanı Azərbaycanın üzəyə qoyur. Rusiya sözdə bizə müxtəlif vədlər verə bilər, ancaq reallıq fərqlidir. Rəsmi Bakı balanslaşdırılmış xarici siyasətini bir mərhələyə qədər davam etdirə bilər. Hazırda elə bir mərhələyə gəlmişik ki, strateji tərəfimizlə çalışmalarımızı genişləndirməliyik. Prezident İlham Əliyev özü hər dəfə vurğuluyor ki, dünyada Türk-Azərbaycan ittifaqının bənzəri yoxdur. Azərbaycan ordusu Türkiyə ordusunun kiçik modelinə çevrilməlidir. Demək, təhlükəsizlik siyasətini bu tezislər əsasında formalaşdırmalıyıq. Rusiya Ermənistandakı hərbi bazasını genişləndirirsə, Azərbaycanla sərhəddə hərbi çıxarlarını yerləşdirirsə, biz niyə eyni işi Türkiyəyən görməməliyik? Azərbaycan cəmiyyəti və siyasi palitrası Rusiyalı hərbi çıxarlarının vaxtları bitəndən sonra Qarabağdan çıxmasını istəyir. Hakimiyyətin də istəyi budur. Əcjsalda Xarici İşlər Nazirliyinin açıqlamalarında Qarabağda müvəqqəti yerləşdirilən sülh məramlılar ifadəsi yer almaz idi. Ancaq Moskva, İrəvan və Qarabağdakı erməni separatçıları Rusiyalı hərbiçilərin bölgədə daimi qalması üçün əllərindən gələn eləyəcəklər. Müxtəlif təhribatlar da istisna deyil. Odur ki, Rusiyalı hərbiçilərin torpaqlarımızdan çıxması üçün bizə Türkiyənin diplomatik və hərbi dəstəyi lazım gələcək. Bu proses isə indidən başlamaq lazımdır. İlk addım Rusiyalı hərbiçilərin sərhədimizdə yerləşdirilməsinə düşünülmüş və gələcəyə hesablanmış cavabımız olmalıdır. Hərbi ekspert Davin Camalyan hesab edir ki, Ermənistan hakimiyyəti Həsçipara kəndində Rusiya sərhədçilərini yerləşdirmək amilindən illüziya yaratmaq üçün istifadə edir. Rusiyanın köməyinə ümid bəsləyir və bu ölkə ilə münasibətlərini yaxşılaşdırmağa çalışır. Amma nəzərdə tutulan ərazi güzəştlərindən, yəni Qazağın 7 kəndinin qaytarılması nəzərdə tutulur. Ondan sonra Rusiya hərbi bazalarının Ermənistanı tərk etməsini tələb eləyəcək. Əgər bu hakimiyyət bütün güzəştlərdən sonra sənədləri imzalasa, sırf hüquqi müstəvidə Azərbaycan və Türkiyənin artıq heç bir problemin qalmadığı, bu qonşulardan daha təhdid olmadığı, hər şeyin razılaşdırıldığı haqqında təsəvvür yaratsa, növbəti addım Rusiya tərəfinə öz bazalarını Ermənistandan çıxarmaq tələbi olacaq. Yəni bir tərəfdən Paşinyan Ruslara müraciət edir və belə təsəvvür yaradır ki, Rusiya öz mövqelərini Ermənistanda möhkəmləndirir. Amma fikrimcə müttəfiqlərimiz çox yaxşı başa düşür ki, oyunun sonu bunun tam məhsul olacaq. Yəni məsələ qoyulacaq ki, onlar buradan çıxıb getsinlər. Çünki Azərbaycandan və Türkiyədən qaynaqlanan heç bir təhdid qalmadığını deyəcəklər. Bir halda ki, belə təhdidlər yoxdur. O zaman Ermənistanda da Rusiya hərbi bazaları ilə iştiraki mənası olacaq. Bu oyun çox aydın görünür və əsasən bilirəm ki, bunu Kremldə də başa düşürlər. Baş nazir Nikol Başinyan ya Azərbaycana şifahi şəkildə hansı razılıq verib, ya da Bakı hazırki imkanlardan istifadə elərək güzəşt tələb eləyir. Erməni politexnoloq Armen Badalyan Zəngəzur dəhlizi ilə bağlı danışarkən deyir ki, real danışıqların mahiyyətini tam olaraq 3 nəfər bilir. Rusiya, Azərbaycan və Ermənistan rəhbərləri Ermənistan hakimiyyətinin təqzip etməsinə baxmayaraq bu 3 şəxsin Zəngəzur dəhlizini müzakirə etdiyi qəti yenə istisna edilməməli. Ermənistan baş nazirinin dəhlizlə ilə bağlı heç bir söz vermədiyi barədə sözlərini həqiqət kimi qəbul etmək olmaz. Hakimiyyət 44-cü il müharibə zamanında bir söz deyib başqa şey edirdi. Əliyev və Putinlə görüşü zamanı Paşinyanın hansısa vədlər verməsi tam mümkündür. Ola bilsin ki, Paşinyan sözündən qaçıb fikrini dəyişib Azərbaycan da buna görə təzyiqləri artırır. Azərbaycan müharibədən sonra Ermənistanın indiki vəziyyətindən də istifadə edə bilər. Azərbaycan Ermənistanı ikinci kapitulyasiyaya məcbur edir. Bu dəhliz Azərbaycan və Türk arasında vacib rol oynayır. Eyni zamanda Zəngəzur dəhlizi qərbə də lazımdır. Azərbaycan anklavlarını da tələb eləyir və yəqin ki buna da nail olacaq. Rus sərhədçilərin tavuşda meydana olması bu ssenarinin gerçəkləşməsinə xidmət edə bilər. Ola bilsin ki, ərazidə delimitasiya aparılsın və anklavlar geri verilsin. Yəni sərhədlər müəyyənləşəndən sonrasa sərhədə nəzarət rus sərhədçilərinə veriləcək. Bu gün avqustun 8-də Azərbaycan ordusunun hissə və bölmələrində gənc əsgərlərin anitmə mərasimləri keçirilib. Bu barədə Müdafiə Nazirliyi ilə bildirilib. Andıçmə mərasimi bütün hərb hərbi sələrdə hərbi rituallara uyğun və xüsusi karantin rejimi qaydalarının tələbləri nəzərə alınaraq keçirilib. Bəzi vətəndaşlar pandemiyanın əlaqədar tətbiq olunan xüsusi karantin rejiminin tələblərini və hərbi sənin ərazisinə daxil olma qaydalarını çoxul şəkildə pozmaqla hərbi sənin ərazisinə daxil olmağa, əskərlərlə görüşməyə cəhd ediliblər. Xəbərləri 100% təbii doğma çay, Azər çay təqdim etdi.